başlayaq nədən Avanqard Qrup təmir tikinti şirkətinin fəaliyyət sahəsi nədir? Neçə ildir fəaliyyət göstərirsiniz və xidmətləriniz nələrdir? 10 ildən artıqdır ki, 15 ilə çatır ki, bu şirkət fəaliyyət göstərir. Yəni bu fəaliyyət göstərdiyi müddətdə bütün bizim ərazilərimizdə, rayonlarımızda işlərimiz olmuşdur. Yəni Qubada, Şamaxıda, bütün bölgələrimizdə, bütün bölgələrimizdə işlərimiz davam etmək davam edir. Aha. Yəni indi müddətdə, hə, indiki müddətdə də Şamaxıda bir böyük e, belə iş götürmüşük. Orda bu dəqiqə layihə rəhbərimiz işləyir. Yəni işlərimiz var, işlərimiz davamlıdır. Ha, Hansı ha, xidmətlər var? Bax Bizdə e, e, demək olar ki, dəmir konstruksiya işləri, cam balkon işləri, hı. demək, e, polikarbonat işləri, yəni dam örtükləri işləri, yəni bunların hamısını lazımı dərəcədə yüksək səviyyədə Hı. biz bunu təmirini eləyib, yəni tək təmirini yox. Yəni ki, bunu işini kimsini də belə bacara bilirik. Yəni konstruksiyanın qurulması və onu ə, əsaslı təmirininlə bərabər konstruksiyanı da də yerinə icra edə bilərik. Sizin bu avangard qrup şirkətinin digər şirkətlərdən fərqi nədir? Yəni sizinkim bu sahə ilə məşğul olan şirkətlərdən fərqiniz nədir? Qiymətiniz müxtəlif fərqlidir, yoxsa gördünüz işin keyfiyyəti belə də fərqlidir? Belə deyim, bizim şirkətimiz 3 illik müqavilə ilə Türkiyədən mallar alırıq, materiallar alırıq. Ona görə də bizim başqa şirkətlərdən tərqimiz bundan Qeymətiniz ibarətdir. Qiymətimiz münasib olmalıdır. Bəli, qiymətimiz münasibdir. Bəs gördünüz nasibdir. işlərə öz əmanət verirsinizmi? Bəli, biz aldığımız materiala 10 il zəmanət veririk. Gördüyümüz işlərə isə bir müddət, 1 il müddətinə, bəli, zəmanət veririk. 1 il müddətində bütün bu işləri biz tə, Görürük, yəni ə, hansısa ki, bir, belə deyə də bir çardaq işi görmüsüz. Bir lərzində olsun sağ dağılsa, təzədən gedib bərpəliyirsiz. Bəli, bəli, biz onu bərpəliyirik təmannasız. Yəni bir dəfə Hı. müqavilə bağlamışıq, o müqavilə 1 il keçərlidir. Bir müddətə keçərlidir. Mətnəd xanım, əlbəttə ki, indi tamaşaçıları maraqlandırır ki, bəs bu işləri ə, biz əgər istəyirsə. Ümumiyyətlə ödənişi necə edə bilərik? hissə-hissə kreditlərlə. Yox, Yo, biz başdan bütöv almırıq. Sadəcə olaraq biz işçi qüvvəsinin pulunu axıra saxlayırıq. Hmm. Demək olar ki, ümumiyyətcə belədir şərtlərimiz. Yəni biz materialın pulunu alırıq, materialın ödənişi olunur, iş təhvil verəndən sonra, təhvil təslimdən, veriləndən sonra biz onların zövqünə uyğun təhvil verdiksə, sonra qalan vəsaiti onlardan götürə bilirik. Bir də belə deyim, mən müştəriyəm ofisə gəlirəm, yəqin dizaynlara baxıram ki, hansı dizaynda e, çardaq istəyirəm və yaxud dam örtüyü istəyirəm, bax belə bəli. bir şeylə. Bəli, bəli. Bizim belə deyim e, işlərimizin həcmindən aslıdır qiymətlərimiz. Aha. Yəni böyük həcm olanda qiymət aşağı düşür. Aha. Kiçik həcm biraz məbləğdə fərq eləyir. Ə, mallarımızda da materiallarımız demək olar ki, Türkiyə və ə, Rusiyanın ə, belə deyim, materiallarından istifadə edirik. O zövqə uyğundur rəngləri. Yəni hər bir dizaynerdən aslıdır. Yəni belə deyim, hansısa müştəri hansı zövqə uyğun istəyir, ona uyğun da biz onun işini təhfil verə bilərik. Əlbəttə. Mətanət xanım, hansı ki Sifarişi qəbul etdi. Sifariş neçə gün müddətində artıq müştəriyə təədil verilir. O paxır işin həcmi nə böyüklükdə olduğuna, yəni müddəti bir həftədən uzağı çəkmir. -hə. Yəni bir həftə müddətində biz təhvil təhsil verə bilərik. Ancaq ola bilər ki, böyük bir anqarışı götürmüş. Biz yəni belə deyim, soyutma sistemləri olan anbar işlərini, anqarışları, yəni dəmir konstruksiyadır bu, ucaq, ancaq e, belə deyim, bu müddət aparan bir işdir. Olur ki, mən bir ay ərzində onu təhvil təhsil verdirə bilərəm. Yəni ustalarınız peşəkardılar. 2000-ci ildən bu Belə deyim, bu işləri bacaran, Hı. yəni mütəxəssislər, daimi özlərində çalışan, onlar sertifikatları var. Yəni tək burada yox, Rusiya da təhsil almış bizim e, ustalarımız var. Mən özümə yox, ustalarıma güvənirəm. Çünki mənim bu sahədə e, deyim ki, ən böyük dəstəyim mənim işçilərimdir. Bəli, arxa dayaqım onlardır. Çünki onlar e, o işi təhfil verə bilməsə, biz bu işi təhfil e, belə deyim, bu günə, bu vəziyyətə gəlib çata bilməzdik.